Gürcistan parlamentində xarici agentlər haqqında qanun layihəsinə baxılması yenə də mübahisələrlə nəticələnib. Deputat Xatya Dekonaidze parlament çoxluğunun üzvü olan Quram Maçaraşviliyə şüşə butulka atıb. Həmçinin deputat onu Saakashvili ilə birlikdə ölkəni satmaqda ittiham edib. Dekonaidze Ukrayna Milli Polisinin keçmiş rəhbəridir. Məlumata görə parlamentin iclasında 8 müxalifət deputatı zaldan çıxarılıb. Daha bir neçə deputat etiraz əlaməti olaraq iclası tərk edib.